Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Respublikası Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin sorğusu əsasında Müdafiə Nazirliyi Rusiya Sülh Məramları Qüvvələrinin komandanlığına onların müvəqqəti olarak yerleştirildiği Azərbaycan ərazilərində faydalı qazıntıların qanunsuz istismarı və bundan əmələ gələn ekoloji fəsadların araşdırılması və monitoringi məqsədi ilə ölkəmizin adiyyəti qurumlarının mütəxəssislərinin həmin ərazilərə göndərilməsi barədə müraciət etmişdir. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyi məlumat yayıb. 2022-ci il 3 dekabr tarixində saat 11 radələrində Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azərqold Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşları əraziyə keçid üçün Xankəndi ilə Şuşa şəhəri arasındakı Rusiya Sülh Məramları Qüvvələrinin nəzarət məntəqəsinə yaxınlaşmışlar. Hazırda Rusiya Sülh Məramları Qüvvələrinin müvəqqəti yerləşdirildiyi ərazilərimizdə faydalı qazıntıların qanunsuz istismarı və bundan əmələ gələn ekoloji fəsadların araşdırılması və monitoringi məqsədi ilə ekspertlərdən ibarət qrupunun həmin ərazilərdə fəaliyyət göstərməsi Sülh Məramlı Qüvvələrin komandanlığı ilə müzakirə olunur. Danışıqların yekunları bu arada ictimaiyyətə məlumat veriləcəkdir.